Deməli, vay o günə ki, motosiklet sürə-sürə xəstələndin. Elə bil evin yıxıldın, ha? Normalda nədir? Bu xəstələnəndə adam qrip olur da, bu fırtılıq daxmağa yer axtarır. Nə edirsən? Pis salfetka ilə silirsən, bir nə bilim gəlirsən belə nəbinin bığları deyib, Koroğlunun bığları deyib, bir sağ-sol eləyirsən, gedirdən axırı. Bunu da onu eləyə bilmirsən ha, nə qayrasan? Məcbursan ki, gözləyəsən, qismət Allah nə ola da, ya öz xoşuna sürüşə düşə boş bir yerə, ya da ki, qismət Allahdan harda dayandı. Variantın yox da. Amma müsbət tərəfi də odur ki, əvvəl kimi xəstələnmirsən. Mən sizə bir şey deyim ki, statistik olaraq, deməli, əvvəlki dövrlərdə ictimai nəqliyyat istifadə elədiyim vaxtlar, həftə 8-9 xəstə idim. Yəni, hər gün gah qrip, gah öskürək, gah boğaz ağrısı. Amma motosikletlə gedib gələndən sonra özüm öz virusumda boğuluram. O heç, amma ümumi baxanda baxırsan ki, başqalarının virusunu daşımıram da, ən azından özümlə cəbəlləşirəm. Ona görə, yəni ki, motosikletin müsbət tərəfi olduğu kimi mənfi tərəfi də var, amma mənfi tərəfi daha azdır. Ən azından vaxta qənaət eləyib gedirsənmi, bu ən böyük üstünlükdür. Yəni, bundan oynasın başı buraxmaq lazımdır. Amma, qrip olduğunuzda da onda elə bir eşyəyin öldü, qalırsan elə ki, burada nə fırtılıyım. Ya 2 dənə belə stem şlankı salıb, belə buradan bir dənə, 2 dənə qab qoyursan cibə. Yəni, belə alternativ variantlar. Ya pambıqla tıxıyırsan, ağızla nəfəs alırsan, boğulana qədər. Yəni, bilmirəm, da indi bir metod tapsınız, mənə də deyin, görüm nə qayraq. Nətər eləyək ki, bu, biz həm nəfəs alaq, həm də ki, bu qrip olanda, ümumiyyətlə, çalışın, qrip olmayın.